ABŞ vətəndaşı Richard Phillips-ə 1971-ci ildə etdiyi soyğunda ölümə səbəb olduğuna görə ömürlük həbs cəzası verilmişdi. Qalan Yus bildirir ki, hadisə zamanı şahidlərdən birinin yalan ifadə verməsi onun 45 il həbs yatmasına səbəb olub. Ötən il ölüm hadisəsində günahkar olmadığı ortaya çıxan Richard ABŞ tarixində günahsız ola-ola ən uzun müddətli həbs yatan məhkum elan olunub. Dövlət bu yanlış anlaşılmaya görə ona 1,5 milyon dollar, yəni təxminən 2,5 milyon manat təzminat verəcək. Qeyd edək ki, Michigan əyalətində günahsız olduğu halda həbs yatan məhbuslara görə hər il 50 min dollar təzminat verilir. Belə olan halda Richard'a 2 milyon dollar təzminat düşsə də, onun soyğunda əlinin olması məbləği azaldıb.